8 martda qadınlara sevinç yaşatmaq üçün 50-60 hətta 70% endirim edirik deyən mağazalar var. Həmin endirimlərin həqiqətən də olunub-olunmadığını yoxlamaq üçün elə mağazalarda olduq. Endirim sözünü eşidər eşitməz adi günlərdə də mağazalara qaçan xanımlar üçün 8 mart ərəfəsində ən sehirli söz elə endirim sözüdür. Satıcılar isə endirimlə bağlı suala cavab verərkən alıcazlığından şikayətləndilər. Bəli, endirim olunur, amma alıcılıq qabiliyyəti insanlarımızda öncəkillərə baxanda azdır. Keçən bu ərsə bir 50% ən azından fərq eləyir. Bu endirim də var həmişə kimi. Sadəcə alıcılıq səviyyəsi biraz zəifdir yəni. 8 martın arası neçə gün hiss elədiniz qabaqçada? Əvvəllər məsələn bir həftə qabaq olurdu, 10 gün qabaq olurdu. İndi ancaq dünəndən məsələn. Bir neçə gündür mağazaları gəzən alıcı isə belə düşünür. Yo, həmişə kimi. Yəni eyni bu havadır. Yəni hamı podarka alır, hamı qaçır o mağazına, bu mağazına. Elə dünəndən mağazalardayım, görüb eyni vəziyyətə. 8 martda üz tutduğumuz gül mağazalarının vəziyyəti elə gül kimi görünür. Az qala hər dəqiqə içəri müştəri daxil olur və qiymətlərlə maraqlanır. Qiymətlər barədə onu demək olar ki, bu il buket və ya qutuda gül almaq istəsəniz, minimum 35-50 manatınızdan keçməlisiniz. Tək-tək satılan güllərin qiyməti isə ən azı 3-4 manatdan başlayır. Mağazalardan bildirdilər ki, içəri daxil olan müştərini əli boş yola salmamaq üçün çox vaxt satıcılar qiymətləri individual olaraq müəyyənləşdirir.